Hörmətli izleyiciler, xəbəri daha çox insanın görməsi üçün videonu bəyənən əlləriniz dərb görməsin deyib keçid alırıq xəbər. Vətən müharibəsi zamanı itkin düşmüş daha bir hərbi qulluqçu tapılaraq şəxsiyyəti müəyyənləşdirilməklə nəşinin aidiyyəti üzrə verilməsi təmin olunub. Bu barədə Respublika Hərbi Prokurorluğunun mətbuat xidmətindən məlumat verilib. Hərbi prokurorluq orqanlarının və Dövlət Təhlükəsizliyi Xidmətinin əməkdaşları ilə birgə həyata keçirilmiş əməliyyat istintaq tədbirləri nəticəsində itkin düşmüş daha bir hərbi qulluqçunun müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu əsgər İbrahimov Təbriz İsmail oğlunun meyiti tapılaraq, şəxsiyyəti müəyyən edilməklə aidiyyəti üzrə verilməsi üçün zəruri tədbirlərin görülməsi təmin olunub. 2021-ci ilin aprel ayında orta hesabla bir ailəyə ödənilən ünvanlı dövlət sosial yardımının məbləği 224,38 manatdan 250,03 manata qalxıb. Dövlət Sosial Müdafiə Fondunun İctimaiyyətlə Əlaqələr Departamentindən publika azı verilən məlumata görə bu da ötən ilin müvafiq dövrü ilə müqayisədə 11,4% artım deməkdir. Müharibə bitdikdən sonra Qarabağda ermənilərin mövqeyinin gücləndiyini görmədik, təhlükəsizlik məsələsi ümumiyyətlə yoxdur. Sosial proqramlarla diqqəti bu məsələlərdən yayındırırlar. Publika az xəbər verir ki, bu barədə Xankəndidə separatçıların parlamentinin deputatı David Qalstyan deyib. Qalstyan bildirib ki, hər gün azərbaycanlıların yük maşınları Xankəndidən keçir, ermənilər saatlarla maşın karvanının keçməsini gözləyirlər. Nə qədər ağırlı olsa da deməliyəm ki, bugün Azərbaycanın diktəsindən asılıyıb. Qalstyan bildirib ki, Azərbaycan ordusu son günlərdə Qarabağda mövqelərini irəliyə çəkir. Bu, fərqli istiqamətlərdə olub, lakin təhlükəsizliyə görə hansı ərazilər olduğunu deyə bilməyəcəm. Aparıcı Sərxan Kərəmoğlu sosial şəbəkə hesabındakı paylaşımı ilə diqqət çəkib. Bir az xəbər verir ki, o Instagram hesabında video yayımlayaraq bir müddət əvvəl səhhəti ilə bağlı ciddi problemlər yaşadığını bildirib. Hazırda hər şey yaxşıdır. Bəzən insan səhhəti ilə bağlı müəyyən problemlər yaşayır. Boyun damarlarım normal işləmirdi. Çox yaxın dostumun məsləhəti ilə yaxşı klinikalardan birində müalicə olundu. Burada mənə bir çox fizioterapiyalar tətbiq edildi. Boynumu sağa və sola çevirə bilmirdim. Elə vəziyyət yaranmışdı ki, beynimə qan getmirdi. Həyata keçirilən çoxsaylı terapiyalardan sonra səhhətim yaxşılaşdı. Şiron qrupunda ağır itki baş verib. Azeynius xəbər verir ki, qrupun əməkdaşlarının olan Azər Qafarov dünyasını dəyişib. Qeyd edək ki, Qafarov ailəliydi, iki övladı var. Müğənni İbrahim Borçalı sosial media hesabındakı paylaşımı ilə diqqət çəkib. Bir az xəbər verir ki, İbrahim Instagram hesabında faciəvi şəkildə dünyasını dəyişən oğlu Rəhimin fotosunu paylaşıb. Onun paylaşımını izləyiciləri ürək ağrısı ilə qarşılayıb. Həmin fotonu təqdim edirik. Şuşanın yarısı tam gözəldi, amma daşaltıdan vurulan yerlər xarabalıqdır. Evlərdə təmir işləri gedir. Evimi uzaqdan gördüm. And içmişdim. İçəri heç əsgər daxil ola bilmir. Evimizin içindən ağaclar bitib, orada yaşayış olmuyor. Kinoteatr da yoxdur. Deyirdim ki, Şuşaya geçsəm, mədəniyyət evinin qabağında ayaqyalın rəqs edəcəm. Mədəniyyət evi yox idi. Həm də rəqs etmək həvəsim olmadı. Şəhridlərin ili çıxana qədər qırmızı dodaq və dırnaq boyası çəkməyəcəm, qırmızı geyim geyinməyəcəm. Çəkilişlərə də demişəm ki, gətirməyin. Prezident İlham Əliyev Naxçıvan Muxtar Respublikasında əkin sahələrinin suvarma suyu ilə təminatının yaxşılaşdırılmasına və əhalinin içməli suya tələbatının ödənilməsinə dair əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Oxu24.com xəbər verir ki, bununla bağlı prezident az məlumat yayıb. Sərəncama əsasən Naxçıvan Muxtar Respublikasının ərazisində əkin sahələrinin və əkin üçün istifadə olunan həyətyanı torpaq sahələrinin suvarma suyu ilə təminatının yaxşılaşdırılması, habelə əhalinin içməli suya tələbatının ödənilməsi üçün 20 ədəd subarteziyan quyusunun layihələndirilməsi və qazılması məqsədi ilə Azərbaycan Respublikasının 2021-ci il dövlət büdcəsində dövlət əsaslı vəsait qoyuluşu üçün nəzərdə tutulan vəsaitin bölgüsünün 1.38.3-cü yarım bəndində göstərilmiş 1 milyon manat Naxçıvan Muxtar Respublikasının Nazirlər Kabinetinə ayrılır.
Azərbaycan Respublikası Prezidentinin təqaüdünün məbləğinin birinci dərəcə əlilliyi olan şəxslərə 250 manatdan 400 manata dək, ikinci dərəcə əlilliyi olan şəxslərə 230 manatdan 350 manata dək, üçüncü dərəcə əlilliyi olan şəxslərə 210 manatdan 300 manata dək artırılması təklif olunur. Konkret az xəbər verir. Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin üzvü Kamal Cəfərov bununla bağlı əmək pensiyaları haqqında qanunun 19-cu maddəsinin ləğv edilməsi və bundan irəli gələrək digər qanunlarda dəyişikliklər edilməsi təklif olunduğunu bildirib. Birinci dərəcə əlilliyi müəyyən edilmiş şəxslərə qulluq edənlərə 50 manat məbləğində Azərbaycan Respublikası Prezidentinin təqaüdü ödəniləcək. Əlilliyi müəyyən edilmiş hərbi qulluqçulara əlillik dərəcəsinə uyğun 8800, 6600 və 4400 manat sığorta ödənişi həyata keçiriləcək. Amerika Birləşmiş Ştatlarının Dövlət Səyahət Departamentinin rəsmi internet səhifəsində ABŞ vətəndaşlarına Azərbaycanda COVID-19 koronavirus infeksiyası və yüksək terror təhlükəsi riski ilə əlaqədar məlumat verilmiş, onlara ciddi zərurət olmadığı təqdirdə ölkəmizə səyahət etməmələri tövsiyə olunub. Oxu24.com xəbər verir ki, bu barədə Dövlət Təhlükəsizliyi Xidmətinin saytı məlumat yayıb. Qeyd olunan məlumat sosial media resurslarının Azərbaycan seqmentində yayılmışdır. Bununla əlaqədar bəyan edirik ki, Azərbaycan Respublikasının ərazisində terror təhlükəsinin olması ilə bağlı verilən bu kimi məlumatlar həqiqəti əks etdirmir və tamamilə əsassızdır. Mayın 20-sində Bakıda və Abşeron yarımadasında hava şəraitinin yağmursuz keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən Yeni Avaz-Kama verilən məlumata görə arabir güclənən şimal-qərb küləyi əsəcək, gündüz şimal-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Abşeron yarımadasında gecə 15-19, gündüz 26-31, Bakıda gecə 17-19, gündüz 27-29 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında hava şəraitinin əsasən yağmursuz keçəcəyi, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı gözlənilir. Səhər ayrı-ayrı yerlərdə duman olacaq, mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 15-20, gündüz 31-36, dağlarda gecə 10-15, gündüz 20-25 dərəcə isti olacaq.